Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin məlumatı. Aparılan maarifləndirmə və praktiki tədbirlər nəticəsində paytaxt ərazisində piyadaların çox hissəsinin piyada keçidlərindən keçməsinə baxmayaraq bəzi sürücülər ya onlara yol vermir, ya da qəza şəraiti yaradırlar. Təhlillər göstərir ki, bu cür sürücülər yüksək sürətli avtomobili idarə etməklə yanaşı, qarşıda piyada keçidinin olduğunu bildirən nişanlara da diqqət etmirlər. Təəssüflər olsun ki, belə olduğu tədbirdə bəzən keçiddən istifadə edən piyadaları avtomobil vurur. Müşahidə kameralarının qeydə aldığı iki yol nəqliyyat hadisəsi bir neçə gün əvvəl Nəsimi rayonu Səməd Vurğun küçəsi Zabitlər parkının qarşısında və Səbai rayonu Bünyad Sərdarov və Lermontov küçəsinin kəşməsində baş verib. Həmin sürücülərə, həm də piyadalara müraciət edərək bildirirlər ki, sürücülər ilk növbədə sürət həddinə əməl etməklə yanaşı, qarşıda piyada keçidlərinin olduğunu bildirən nişanlara diqqət yetirməli, piyadaların keçiddən tam keçdiyinə əmin olduqdan sonra yollarına davam etməlidirlər. Piyadalara gəldikdə isə tövsiyə edilir ki, keçidlərə yaxınlaşdıqda nəqliyyat vasitələrinin onlara yol verilməsinə əmin olduqda, bir sözlə yolu keçməyin onlar üçün təhlükəsiz olacağını yəqin etdikdən sonra yollarına keçsinlər. Səsləndirdi Aytən Bəxtiyar qız.